Yeni bir eşikdəyəm, yeni rüyada, yalanlar satmaqdan keçirməlidir. Mənim üçün canlardan keçilir artıq. Şöhrət əynimə biçilir artıq. Dəqiqəm, saniyəm ölçülür artıq. Asudə yatmaqdan keçirməlidir. Xoşbəxtəm, beləcə sevsələr məni. Nazilə bəxtəvər desələr məni. Oyadır hər səhər bulsələr məni. Kədər oyatmaqdan keçirməlidir ki. Mələ mən sənsin, mərdə yarışdım yandım. Mən sənsin, mərdə yarışdım yandım. İndi sənsin, sən də mənisin, dəhbəm acanam, belə olmaz əsanam. Yanda məlis, dəhrəmə gedəm, belə olmaz gələm, belə olmaz canam, belə olmaz. Məni görmək düşsə sənin könlünə, zamanı pul görüb saymaram sənə. Baxışlarım dərman olsa dərdinə daş olub onu da duymaram sənə. Məni yaxşı bilib, yaxşı duyansan, bir səhər yoldan çöldə oyansan, bax, dilənçili yerib yolda dayansam, onda da başıma əyvərəm sənə. Əli! Mən sən sevən dalışdım, yandım, indi sən sevsən də mən istəmirəm. Amma! Sevdanı görmədim, axır oysandım, səni əstə, yanda, mən istəmirəm. O zaman ki, deyər ki, o vaxtı uşaq idim da qanmamışdım, deyər o zaman uşağın elə kəsirdi. Soruşuf demədin, bəs bu nəsirdi? Necə yarpaq əsə canım əsirdi səni əslə, yanda, mən istəmirəm. Yoxdur qoruq qadağa, inadımdan dönən deyiləm daha, yer yerindən oynasa da mənimsən, atan alan qoymasa da mənimsən. Açıqlayı! Dalların boynundakı gəmiyəm, buğdasına aşiq olan zəmiyəm, evimi yıxan qara sazın simiyəm, dağ çayları qaynasa da mənimsən. Yer yerindən oynasa da mənimsən. Zalim olma. Nə durmuşsan qəstimə? Öldüm axı, bax oduma küstümə. Nəslin kökü hücum çəksə üstümə. Qardaşlarım doğrasa da mənimsən. Yer yerindən oynasa da mənimsən. Sabır çox sabaracaq. Şahmat oynamırsan, açıq, gətir cavabı. Mən istəmirəm açıq, biraz açıq saçığa keçəm, oldu ki, onda gəl. Açıq saçığını eləməyə meydanıma gəl. Mən gəlmişəm bu meydana, meydanda şah.
şair istərəm. Həm özünü, həm sözünü məclisə dair istərəm. Vallahi niyəyim olam? Deyim keçim öz dəbində, desin gülsün ədəbində. Üsün olmasın qəlbində, olunu mahir istərəm. Söz meydanı məhdlik sevər. Güçsüzlərin qəddin əyər. Yaxşı şair gözdən duyar, baxışında sir istərəm. Gələ səfərdə yerinə. Deyiliyə dillənə, ata məni söz görünə, söz adlı şeir istərəm, meydanda şair istərəm. Ceyran, sana gələn xata balalar, mənim dövlətimə varıma gəlsin, qazanın qədəri atdığı güllə yazıq sən, canına dəyməsin, zalıma dəysin. Ya qutum, ya mənim gövhərim ləlim, səhər şehi tutan bütün güllərim, aşiqə və xalı olan dilbərim, ləbimin şirəsi ləbimə dəysin. İşləri sədəfdən bir gözəl ola, güləndə canını ala, necəsən? Buxarı altından şərbət süzülə, ürünə qaymağa bala, necəsən? Yarın hər dəvası cana yarasın. Sağalmaz aşiqin gecə yarası, gəlsən huzuruna gecə yarısı, incə bir yanarı lala, necəsən? Həla. Nazirə özünü vəsv edib sənə, sən də vəsv halı sevindirsənə, getsə hansı yana belə deməyinə baxma, gələcək yenə. Əllər qoynunda belə, əllər əlində qala, necəsən? Alandan xoşum gəlir. Atamdan xoşum gəlir, ay Rabbim, sən bəhanəsən, atamdan xoşum gəlir. Ay Nazirə, gözəlliyin bu sinəmi yandırır. Gözəlliyin bu sinəmi yandırır. Kimlər məndən sənə yaman qandırır. Ay zalım, ne edirsən malını bahalandırır, aşıq qiymət verər mala baxanda. Gözəlim, xəbər alma ayıb olmaz, nədir yar qoynundaşı? Öldürürsən biz yazığı, saxlarsan narı qoynunda. Otağına qədəm bastıq, söhbətinə qulaq astıq, sinən döşək, döşüm yastıq, sal yataq yeri qoynunda. Çəkimi vaxtım var, imsakım vaxtına qədər də deysən, qəbul edin. Fırladaram dəyirmanın pərini, mən atıram bu dünyanın dərini. Ne edirəm özgəsinin əlini, sevsin məni, eşkimə də verməsin. Yar sevdiyi subay olar, pul olar. Cirlərində qalaq qalaq pul olar. Gecə günüz qapılarda pul olar. Sevər məni, sevsin məni, heç kimə də verməsin. Məndə varsa alma yana dar tapar. İstəmirəm qoca doltaq çal topar. Yaxşı qızın müştərisi olacaq. Sevsin məni, heç kimə də verməsin. Nazirəyəm, sözüm aşkar bəyandır. Sevən ürək, təsəllidir, həyandır. Aşıq Ramin Qarayev nə vaxt uyandı? Sevsin məni, heç kimə də verməsin. Sinəyinin bağı olan, sənəyinin bağı olan sinənə zor-zor çəkiləm. Saçlarında daraq olam, ay zalım, telinə bol-bol çəkiləm. Baxam pərvanələr kimi, baxam divanələr kimi, şama pərvanələr kimi. İncə belə kəmər kimi dolanam, sağ-sol çəkiləm. Eşk yolundə sona kimi, ay Nazirə, hər bədənə cuma kimi, Şakir Molla cuma kimi, sinəmə yüzü ol çəkirəm, sinəmə zol ol çəkirəm. Yerlər, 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 yer
Ya Allah. Yenə yan yana düz düzə belə olanda. Təsəvvür eləyirsiniz. Rəhim mənim bibim olur da. Dünən bileti vardı, uçmuyor ki saza doyunca qulaq asmıyor. Saza doyunca qulaq açmaq üçün Moskvaya uçmuyor. Belə saz sənəskarları var. Bəli. İltimas eylərəm gedən canlardan. Dost düşman içində yar oynamasın. Cavan da oynana ona xoş gəlir, bizə əysilliyi var, oynamasın. Xudam mərdin işin salmamış gülə. Əhli dili getirsən əhli dilə. Gülü bülbülə yaz, bülbülü gülə. Bölkənin üstündə xar oynamasın. Ələskərəm gözəllər də əzbərim. Dilim qələmimdir, sinəm və sillək çəkən yazıq əllərim. İnsafdır mı? Səndə var oynamasın. Böyür Əsgər babamın dedin, birin də mən deyim, bir. Buna baxdım, qiyat hər sinəm üstənə gözəl yaraşır biz köynəyimə. Sinən Kəbə, köynə Kəbə örtüyü izin versən sözləmiz köynəyimə. Gözəl yaramsan, dağ yaradan, göysək diyanın güldən, qaladan, zərgər gül doğrasın zərdən tıradan əlindən gəldikcə biz köylərinə. Ələskər də dost yolunda sürünür, sinən üstə dərdə dərman görünür. Ay zalım, o köynəyə şux məmələr bürünür. Onun üçün qurbanım, köyləyəm. Allah rəhmət eləsin, kişi yanaşılıb şimdi. Rami, biraz xodunu. Sazın xodunu, özünün xodunu? Sazın. Hə. Mürəbbəni gənc saxlar, əl-ələni kənd saxlar, axan çayı bənd saxlar, gəl sən də mən saxlayım. Dəşdəyimiz nədir odur? Nar bağımın bağbanı o, sürülərimin çobanı o, bir cananın mehmanı o, gəl səni də mən saxlayım. Nazilənin dərdini al, al sazımın yanında qal. Ay gözü kör, ay başı çal. Gəl sən də mən saxlayım. Ta qədimdən saz dəyişmələri olur da bilirsiniz. Meydan açmaq olur. Əzrən çəmən yerdə, gül yerdə, çəmən yerdə. Ay nazı, sən köyünə yol uydun, soyun içinə girdin. Əzizim, aya baxdı. Gün baxdı, aya baxdı. Bir qarı aşıq gəldi, çaydakı qara baxdı. Boyda gördüm. Dünyanın hər nimətini o qanətdə boyda gördüm. Baxam eşqin tərzində mən, onun həddim ərzində mən, bir sağın ərzində mən. Bir gecənin ərzində mən. Qışda gördüm. Yağda gördüm. Kurbanam yazı yazana. Üsünümdən bülbül yazana. Aşık şükür yazana. İslam telefonu bir dakika game adam baktım. İki saat dışına gidebilirim. Canlı yayın diyelim. Canlı yayın. Canlı yayın da. Evde şu panondan başka bacarmıram. Neyim? Biri yazıb ki, ay, Afrozi necə süni güdürsən? Deyirəm, təbii gülməyi bacarmıram da süni güdürəm, neyini yiyim? Hə, yəqin o süniləri çox görüb deyə ayırt edə bilir də, yəni. Deyirəm, saçmasaz olmur da, amma da sənə tırdalayırım. Valla, mən gülməyimi də iki yeridir. Ramin hər yerdə saç çalmır birincisi, gəncdir, amma bir dəfə də aqsaqqal olur belə. Bir yalandan, bir yalan olmasın, bir 10 nəfər yazır ki, anaya aid deyin, anaya aid deyin. Bir ayaqdan elə... Deyir, buyur, adam mən, buyur.
Ziniyat mayasını bürüyen dünyanı. Ziniyat mayasını bürüyen dünyanın atanın zəhməti, ananın haqqı. Ömür mənasıdır hər bir evladın atanın zəhməti, ananın haqqı. Qələmə gəlməyən ən böyük saydı, oxşarda mənaca günəşdi, aydı. Ödənilməz borçdu, ən böyük paydı, atanın zəhməti, ananın haqqı. Ellər minnaxtardır hər iki ada, onlarca fəxr edir yerdə, səmada, çay düşbəlidir, amba an ya da atanın zəhməti, ananın haqqı. Qurban olum o qaranlıq dünyana. Qurban olum o qaranlıq dünyana. Darıxıram məni də al yanına. Qonaq et bircə gün məzarına. Deyirlər ki, orada hər an gecədir. Nigaranam, görən anam necədir? Əvvəlki tək birgə olaq biz yenə. Sarıl mənə, mən də sarılım sənə. Qonaq olun bircə günlük gecənə. Deyirlər ki, orada hər an gecədir. Anam, sənsiz gündüzüm də gecədir. Nigaranam, görən anam necədir? Ürəyim sıxılır hər an, hər saat. Həsrətin heç məni buraxmır rahat. Sənin üçün oluram yaman narahat. Gəlməsən qıbıma neçə gecədir. Nigaranam, görəm anam necədir. Deyin tustaqları buraxacaqlar, qoy qan bozaqmasın üzün anamın. Deyin qırılacaq zülümün zənciri bir təhər başını yozun anamın. Tarihi şirşəst fikri sar oldum. Sevincidir zərrə dərdi dağ oldum. Gəh tustaq, gəh əsgər, gəh xəst oldum. Qoymadım quruya gözün anamın. Hazırlıq da sən mi? Zəhər qatıqlarım şaşım atda. Dəryalar var imiş qaşımın atda. Yastıq daşa dönüb başımın atda. Burada hardan alın bizim anamın? Üsüz ayət etdilər talan ömrümü. Kör olsun daşlara çalan ömrümü. Ey talanan talandı qalan ömrümü. Ömrünün üstünə yazın anamın. Ömrünün üstünə yazın anamın. Ayağını gözümün üstə qoyana. Mən ölməmiş cənnət görsün gözlərim. Ay Allah, siz bizi bir tər eləyəcəksiniz. Hüzurumda bizim dizin sürünün qabartsın. Yaxşısınız. Qan axıtsın dizlərim. Ovucumda bircə qurtum su içir. Mən Məkkənin zəmzəm suyunu neyirəm? Sən dünyamsan, dünya boyda varımsan. Mən dünyanın yasın, toyun neyirəm? Nola, zəmanə geriyə dönər. Uşaqlıq həsrəti çəkməyə sinə. Bir qış axşamında işıqlar sönə, anamın qoynunda qonaq olaydı. Qar topu oynayam, üşüyə əlim. Soyuqdan titriyə dodağım, dilim. Soba kənarına ataydım kilim. Anamın qoynunda qonaq olaydım. Doğrama yeyəydim ayranın içi. Dağdan yol salardım bərəni keçib. Yenə kəndimizə, o evə köçüb anamın qoynunda qonaq olaydım. Qocalmış görəndə
çatılır qaşım, gözümdə durmuyor. Tökülür yaşım, kaş anam gəncləşəydi. Mən uşaqlaşıb anamın qoynunda qonaq olaydım. Tənha üşüyürəm gəzdikcə, gecə istərəm isinim. Bilmirəm necə. Allahım, nə olaydı, tək bircə gecə anamın qoynunda qonaq olaydım. Anam, sən yaxdığın qara torpaqda. Anam, sən yaxdığın qara torpaqda saysız zaman yatır, diyar yatır. Qapsız, aynasız zülmət otaqda minlərcə sən kimi vəfadar yatır. Bax, burada qonşudur ölən, öldürən, ağladan, ağlayan, gürən, güldürən. Süleyman mürşidə görən, yazanları sadəcə olaraq görə bilməri yaxı, sizin yazdığınızı oxumaqla. Sən yaratdın can səltənətin, məxluq yaradanın ular səxin, beradır qanlı bu təbiyyətin, məzlumla yanaşıdığım şar yatırır. Anasından ayrı daşın günlər, onu bir insan yox, quşlar da dinlər. Bir gündə deyəcək obalar ellər, burada şair yatır, sənətkar yatır. Burada şair yatır, sənətkar yatır. Sənsən mənim dünyada, yaratım var, sana var. Səhər tezdən qaynamasan, yamandır alın, sana var. Yanında hazin olaydı. Gözəl bahça bağım ola. Gündə onun beş atlı ilə şad gələn qonağım ola. Kebablar çəkilə şişə, qonaqlar düşə təşvişə. Yarımla öpşa öpşa, bəlkə onda eşkə düşə. Qayrı yazalım samana. Siz sağ olun, var olasınız. Feyziyə bulduq. Heç bilmirdim mən saz dinləyən izləyicilərim var. Mən bilmirdim ki, saz. Hə, nə bir ağdın hamı xahiş edir ki, yayımı silmə, yayımı silmə, yayımı saxla. Baxaq, baxaq. Düzü etiraf edirəm ki, saz havasında dinləyicisi olmamışam. Marağım olmuyor. Heç bilməzdim də ki, Ramin bir aşıqdır. Heç Ramini tanımırdım, yalan nə deyim. Nazilə xanımın sayəsində Ramini tanıdım, saz havasına qulaq astım. Bildim ki, izləyicilərim var, saz dinləmək istəyən. Çalışaram bundan sonra saz havaları qoyub səhifəmə. Xoş sözdən, anadan deyəndə çox adam kövrəlib burada, ağlayıb. Bir yaqdan nə qədər...
Nə qədər insan yazdı burada, hamı alqışlayır. Dostlar, yayımı silmirəm, yayım qalacaq səhifədə, yəqin bir 10 dəqiqəyə, 15 dəqiqəyə yüklənəcək. Canlı yayımda olan hər kəsə təşəkkür edirəm. Sizə də təşəkkür edirəm, çox xoş oldu. Var olun, canlı yayın bir neçə dəqiqədən sonra səhifədə baxarsınız. Davamsan, hörmət etkinəm. Davam edir, yanın. Aşıqa kömək etkinəm, qızı qoyulun, getkinə, yazdı, gəl, baxarsın. Yaman aşıqdır ya. Ay ay ay. Haradan gəlmişsiniz? Barabar dedi, nə dedi? Bir yerdə yan bərabər. Yox, bərabər. Deyən aşıqı deyə. Yox, o birinci gəldi, sonra mən gəldim. Sağ olun. Aşıq mənsi gərək bir küş saat çağasan, oxuyasan, deyin qıza təmizlə. Sən susdururdu ya ama. Ha? Sizi susdururdu ya. Yox ha, yox. Abrına sıqılırdı, hara susdururdu. Bunda siz asfət var. Mən sən susurdun arada, elə bir bacarmaz. Mən sən bir söz deyim, Əfruzə, biz geçmiş. Deyən də. Demək, mənim ad günüm yanvarın 25-idir, Rəhimin ad günü yanvarın 27-si. Mən çağırmamışdım, hə. Yanvarın 27-si. İmkan verir bir dərs sözüm o qədər çatdığımda. Deyil. Çay yağlıdır. Səhər-səhər yanvarın 27-si Rəhimi yırdıq. Bir de Rəhim, səndən pul para heç nə istəmir, biletimizi al, sənin ad gününə gəlir. Dedim ki, gəlin, ürəyindən oldu. Rəhim kimdə? Hə, siz? Pulu kişi. Onu çək. Onu xüsusi çək. Onu xüsusi çək. Kaşıkını da sonra çək. A klasdır yoxsa orijinaldır? Uzun aldı. Şu orijinaldır. Demək getmişim aslında ya buradan. Qoy bağlayayım. Buyursa.